Dünən bir video çəkmişəm bu fırlanan stent haqqında. Aşağıda kommentdə biri yazıb ki, sadəcə ona video ilə cavab vermək olmur deyə belə çəkirəm. Onun özünə cavab verərdim. Yəni, dindən danışırsan, deyirlər cəmaat Marsa uçur. Nəsə düzəldirsən, deyirlər cəmaat Marsa, mənim yazıb pomidor əkir falan. Adamın öz yaşayışına baxsan, bəlkə də bu həyatda ümumiyyətlə nailiyyəti yoxdur. Yəni, nəsil artırmaqdan başqa ən böyük nailiyyəti yəni nəsil artırmaqdır da. Onu it eləyir, pişik eləyir. Yəni, baxıram səhifəsinə. Yəni, insan sosial şəbəkədir də. Yəni, yaxşı, sən nə dindarsan, nə də başqa bir şey düzəltmirsən, sən niyə Marsda gedib pomidor əkmirsən? Yəni, sualım onlaradır. Adətən də dindən danışanda deyirlər, cəmaat Marsda. Yaxşı, sən nə dinlə məşğulsan, nə də həyatda bir şeyə qadir deyirsən, niyə Marsda gedib bir iş görmürsən? Belə buna oxşar kommentlər də bir ikisi var. Elə bu video ilə hər kəsə cavab verirəm oradakı. Düz əksəriyyət videolar hamısı dəstəkləyir və fikrimlə razıdırlar paylaşmamaq fikrimlə.